Ən yaxşı mütəxəssislər işinin peşəkarları yaşamaq gözəldir də. Günümüzün ən aktual problemlərindən biri. Saç tökülməsinin qarşısını almaq mümkündürmü? Azərbaycanda və Türkiyədə dillərə dastan olan yerli mütəxəssis, Nərgiz Klinikasının baş həkimi fitoterapevt Məlahət Qəhrəmanova danışacaq. Bugün daha çox rast gəldiyimiz saç tökülmələrindən sebariya və alopeciyalardır. Alopeciya xəstəliyi saçda ocaqlı tökülmələrdir və bunlar haqqında ətraflı məlumat almaq üçün ARB kanalını izləyin. Sağlamlıq düzgün seçimdən başlayır. Odur ki, bizi izləyin.